Size merhabalar. Hohla. Sizinle ilgili bir kişi kakamız. Ben Pro'ya. Vəlf qaqam, villə çay gətirə işi. Bara. Birəm, mən möcüzəyəm. Gətirdim. Götür. Oh, duram sizə. Vəlf, bəs. Rava dirmə. Bu şokolad fikri ki açılmır elə. Uşaqlar, mən Premier Fit 900-dən 18 dənə abunəm var. Təşəkkür edirəm sizə. Zəhmət olmasa sizin poxlarıma abunə olur. Aşağıda dürüstmə. Siz dursa sizin kanalınıza bir girirsən hamınızın azabını. Aşağıda dürüstmə. Aşağıda dürüstmə. Görüşürəm. Yox, burada dürüstmə. Mən istəyirəm onu da sağa. Mən istəmirəm onu da. Hadi qurban olun. Uşaqlar, bilmədik şərifədən. Mən bütün hamı like-lar atacaq. Sən onu istəyirəm. Heç çox məhsustan deyilsən. Aşağıda sənsən, Nur. Sən yuxarı. Mən Rüşid Nur. Görsün, geç at. İndi bura olasın. Bura yapmamışda, mən sus. Burda qapın üstü, burda əli verin. Ay, bəyvə, sus da mələ daha. Qaranız. 6-cı dan, 7-ci dan, mənə. Farma. Şiş. Siz ki samoy jençni. Sustu la. Bunu ne kaldı? Bunu bizi söndü. Söndürme. Bez boku. Bir tərpənir. Yaxşı, sağ olun. Donur iqlə.